Salam əziz tələbələr. Elektrik ölçmələr və vasitələri fənnindən növbəti mühazirəmizə başlayırıq. Mühazirənin mövzusu rabitə dövrələrində zədələnmələrdir. Rabitə sisteminin normal işinin pozulması xətt və stansiya avadanlıqlarında baş verən nasazlıqlar səbəbindən olur. Kabel rabitə xəttlərində kabellərin örtüyünün zədələnməsi nəticəsində və kabellərin birləşmə yerlərinin, yəni muftaların keyfiyyətsiz montajı nəticəsində kabelin damarları nəmlənir və izolyasiya müqaviməti azalır. Nəticədə kabelin dövrənin omik asimetriyası artır və rabitə xəttinin qırılmasına səbəb olur. Bir çox hallarda rabitə kabelləri digər kommunikasiya sistemlərinin, məsələn, qaz, su, işıq sistemlərinin qazıntı işləri aparılması nəticəsində zədələnir. Sualtı kabellər gəmilərin lövbərləri tərəfindən, hava rabitə xəttləri isə müxtəlif səbəblərdən, təbii fəlakətlərdən, zəlzələ, tufan, şaxta nəticəsində zədələnirlər. Rabitə sisteminin xətt və stansiya avadanlıqlarında baş verən nasazlıqlar iki növ olur. Zədələnmə və qəza. Zədələnmə rabitə xəttinin parametrlərinin norma qiymətlərindən kənara çıxmasıdır. Qəza isə xəttin trakt və kanallarını tamamilə sıradan çıxaraq öz işini dayandırmasıdır. Rabitənin fasiləsiz işini təmin etmək məqsədi ilə qəza və zədələnmələri aradan qaldırmaq üçün təyin edilmiş vaxtda müxtəlif ölçmələr və profilaktiki işlər aparılır. Buraya daxildir zədələnmənin xarakterinin təyini, zədələnmə yerinə qədər olan məsafənin müxtəlif cihazlardan istifadə etməklə müxtəlif üsullarla ölçülüb tapılması aiddir. Zədələnmələr özləri də əsasən mexaniki və elektriki zədələnmə olmaqla iki yerə ayrılırlar. Mexaniki zədələnmələr bayaq qeyd etdiyimiz kimi mexaniki qüvvənin təsiri nəticəsində, məsələn, zəlzələnin, qazıntı işlərinin, küləyin nəticəsində baş verir. Mexaniki zədələnmələrə aşağıdakılar aiddir. Damarla, yəni naqillə torpaq arasında izolyasiyanın zədələnməsi. Şəkildə bu A bəndində göstərilmişdir. B bəndində eyni və ya müxtəlif dövrələrin damarları, yəni naqilləri arasında izolyasiyanın zədələnməsi. C bəndində damarların birinin qırılması. C bəndində dövrənin tam qırılması. D bəndində dövrənin qeyri bir cinsliyi, E bəndində damarların əzilməsi və növbəti iki bənd şəkildə isə kompleks zədələnmələr göstərilmişdir. Elektriki zədələnmələrə isə aşağıdakılar aiddir. Qeyd edim ki, elektriki zədələnmələr cərəyan keçən dövrədə baş verən zədələnmələrə deyilir. Birincisi, sxemlərdə elementlərin birinin sıradan çıxması. İkincisi, müvəqqəti qısa qapanma nəticəsində telefonda səsin tez-tez kəsilməsi. Üçüncüsi, düzgün simmetrikləşmə aparılmadığı üçün bir dövrədən digər dövrəyə təsirin çoxalması. Dördüncüsü, xəttdə düzgün çarpazlaşma aparmadıqda kənar impulsların telefonda eşidilməsi. Bu zədələnmələri aradan qaldırmağa başlamazdan əvvəl zədələnmənin xarakteri təyin olunmalıdır və ölçmə üsulu seçilir və o üsula uyğun da cihazla ölçmə aparılır. Zədələnmənin xarakterini təyin etmək üçün dövrənin omik asimetriyası, şleyf müqaviməti, naqillərin izolyasiyası yoxlanılır və izolyasiya müqaviməti ölçülür.
İstehsalatda zədələnmə yerini təyin etmək üçün müxtəlif üsullardan istifadə olunur. Bunlardan ən geniş yayılmışı impuls üsuludur. Bu üsulun iş prinsipi naqillərdə elektrik cərəyanının işıq sürətinə bərabər sürətlə yayılmasına əsaslanır və ölçmənin əsasını lokasiya üsulu təşkil edir. Lokasiya üsulunda tədqiq olunan obyektdə səs, ultrasəs, radio dalğalar, lazer şuaları və s. göndərilir və onların gedib qayıtma müddəti təyin olunur. Bu üsulla müxtəlif obyektlərin koordinatlarını, sürətini, hərəkət istiqamətini, obyektə qədər olan məsafəni təyin etmək mümkündür. Telekommunikasiya rabitəsində dövrəyə qısa elektrik impulslarını göndərməklə dövrənin dalğa müqavimətini, daxili qeyri-bir cinsliyini, zədələnmənin xarakterini təyin etmək və zədələnmə yerinə qədər olan məsafəni ölçmək mümkündür. İmpuls üsulunda zədələnmə yerinə qədər olan məsafə xəttə göndərilən zondlayıcı impulsun getməsi və geri qayıtması vaxtına əsasən təyin edilir. Qəbul edici qurğu kimi elektron şua borusundan istifadə olunur və nəticə elektron şua borusunun ekranında reflektogramma şəklində görünür. İndi biz istehsalatda impuls üsulu ilə işləyən R510 cihazı vasitəsilə zədələnmə yerinə qədər olan məsafəni təcrübə olaraq təyin edək. Bunun üçün əvvəlcə biz cihazın idarə etmə orqanları ilə tanış olaq. Bu yuvaya ölçüləcək kabel qoşulur və möhkəm bərkidilir. Bu çevirici vasitəsilə kabelin müxtəlif cütlükləri ölçülür. Çevirmək aparmaqla. Bu qoruyucudur. Bu isə süzgəc kurbelidir. Yəni dövrədə olan küy filtrdən keçirilir və təmizlənir. Biz indi qida mənbəyinə qoşuluruq və görəcəyik ki, burada işıq yandı. Bu kurbellə məsafə tənzimlənir. Biz biraz aşağı eləyək ki, daha yaxından görmək mümkün olsun və həmin bu kurbeli biz fırlatmaqla sıfırın üzərinə göstəricini qoyuruq. Artıq işə başlamaq olar. Bu, işıqlanma çeviricisidir. Yəni, ekranda, elektron şua borusunun ekranında görüntü almaqdan ötürüdür. Bax, onunla reflektogrammadır. Onu tənzimləmək mümkündür. Bu, çıxış gərginliyini tənzimləyəndir. O qədər də böyük əhəmiyyət kəsb eləmir. Reflektogrammaya cüzü də olsa təsir göstərir. Tənzimləyici bir çeviricidir. Bu isə həm zondlayıcı impulsi dövrəyə göndərmək üçün, eyni zamanda qəbul etmək üçün də istifadə olunan çeviricidir. Reflektogrammadır, biz müşahidə edirik. İndi digər çeviricilərə baxaq. Bu, işıqlığı tənzimləyən çeviricidir. Görürsünüz ki, ekranda işıqlanmanı daha da gücləndirir. Bu isə həmin işıqlanmanı daha da kəskin, sərt formada görüntüsünü təmin edir. Bu çevirici isə məsafənin tənzimləyicisidir. Qeyd etdiyimiz kimi, iki rejimdə işləyir. Yəni, orada görürsünüz ki, iki dənə şkala var. Həmin o çevirici vasitəsi ilə o yuxarı vəziyyətdə olanda, bir də aşağı vəziyyətdə olanda işləyir. Yuxarı vəziyyətdə olanda 1 kilometrdən 300 kilometrə qədər ölçmələr aparır. Məsafə uzaq olanda yuxarı vəziyyətdə, aşağı vəziyyətdə olanda isə 300 metrdən 90 kilometr məsafəyə qədər ölçmə aparmaq mümkündür. Həmin bu çevirici vasitəsilə bu iki rejimdə ölçmələr aparmaq mümkündür. Bizim məsafəmiz qısa olduğuna görə biz aşağı səviyyədə olanda ölçmə aparacaq.
impuls cihazının ekranında böyütmə aparmaqla dövrənin qeyri bir cins yerindən əks olunan impulsu müşahidə olunan işarəsinə əsasən zədələnmə yerini tam dəqiqliklə təyin eləmək mümkündür. Bu çevirici elə bu işə xidmət eləyir. Yəni məsafəni daha dəqiqliklə göstərmək üçün istifadə olunan bir çeviricidir. Qısaldıcı deyirlər ona. Digər bir tənzimləyici isə yenə də hesabat aparanda dəqiq sıfıra qoymaqdan ötürü başlanğıc nöqtəni seçməkdən ötürü istifadə olunur. Bu çevirici isə ekranda reflektogrammanı yuxarı aşağı hərəkət etdirmək üçün istifadə olunur. Bu çeviricinin o qədər də böyük əhəmiyyəti yoxdur. Biz indi işə başlaya bilərik. Əgər dövrə bir cinslidirsə və yük müqaviməti dövrənin dalğa müqavimətinə bərabərdirsə, bu zaman dövrəyə verilmiş impuls yük müqavimətində bütünlüklə udulur və impulsun əks olunması baş vermir. Əgər yük müqaviməti dalğa müqavimətindən böyük olarsa, impulsun enerjisi yük tərəfindən tamamilə udulmur və U0 amplitudalı əks olunmuş impuls yaranır. Bu halda, amma xəttə o qırıq olduğunu bildirir. Əgər xəttə qısa qapanma varsa, bu zaman əks işarə ilə alınır. İndi biz ölçməni apardıqda çeviricini biz görürsünüz ki, 1 kilometrin üstündə qoymuşuq. Tənzimləmə aparmaqla ekranda biz xəttin reflektogrammasına baxaq. Bu zaman görürük ki, məsafə böyük olduğuna görə xətt düzdür. Biz onu biraz da digər məsafə 10 kilometrə qoymalıyıq ki, uzun məsafədə ölçmə aparanda o zədələnmə yeri daha nisbətən dəqiq görünəcək. Gətirib biz potensiometrlə sıfırın üstünə qoyuruq. Tənzimləyirik ki, başlanğıcdan olsun. Sıfır. Bak, görürsünüz ki, burada da sıfırdır. Orada da... Biz burada tənzimləmə aparmaqla həmin bu çeviricini gətirib sıfırın üstündən biraz fırladırıq ki, ekrandakı qırıq yerin dəqiqliklə yerini təyin eləməkdən ötürü. Bax, biraz zəhmət olmasa yaxınlaşdırın kameranı. Oradan məsafə biz 10 kilometrə qoyduğumuza görə, burada görürsünüz ki, başqalada bir bölgü 100 metrdir. Orada haradasa görünür 16 bölgü. İndi biraz da yaxından göstərsək, görəcəyik ki, bax, ay sağ ol. Bax, 16 bölgü var orada. 16 deməli 1 kilometr 600 metrə. Bizim deməli xəttimizin qırıq yeri 1 kilometr 600 metriyə düşdü. Və həmin bu yerdə gördüyümüz yuxarı olan işarə qırıq yeri göstərir. Aşağı olan da əyən qısa qapanma olduğunu göstərəcəkdi. İmpuls üsulunun özünə məxsusluğu ondadır ki, dövrədə hətta bir neçə zədələnmə yeri olduqda belə bu üsul ölçmələr aparmağa imkan verir. Belə ki, xəttə böyük amplitudalı zonqlayıcı impuls verildikdə ilk qarşılaşdığı zədələnmə yerindən impuls zəifləsə də xətt boyu yayılmasını davam etdirir və sonrakı zədələnmə yerindən də əks olunaraq impuls cihazının ekranında müşahidə olunur.